Herkes sağ olun, dostlar. Bugünler sizinle yine ben Nihat. Bugünler sizinle bir tam verili videoya karşınızdayım. Bugünler sizinle tadıma challenge eləyəcəyik. Yəni ki, mənə hansısa bir meyvə və yaxud tərəvəz verəcəklər. Mən də onu dadıb, hansı meyvə və yaxud tərəvəz olduğunu deməyə çalışacağım. Burada mənə bir ipucu verilib ki, dadığım şeylər, dadacağım şeylər meyvə ya da ki, tərəvəz olacaq. Bundan başqa heç bir ərzaq belə bir şeylər olmayacaq. Yalnız meyvə və ya tərəvəz. Keçək videomuza. Qoyum. Xiyar. Süzdüm. Pomidor. Süzdüm. Mandalı oxşuyur. Bu mandalı mı bu qədər balaca deyir? Bəlkə. Apersin. Apersin ola bilər mandalin. Balacaqsa mandalin. Düzdür. Pirsini oxuyurum, o burası niyə belə bərkdir? Haa, alma. Rəngə. Qırmızı yoxsa yaşlı? Şirindir, şirin qırmızı olar da, qırmızı. Səhvdə, yaşlı. Bunu yemədən deyirəm, apelsin. Səhvdə. Doğdun. Apelsindir, amma biraz tuşdur. Səhvdir də, apelsin deyil. Limon. Limondur, amma belə limondur, limon dadı gəldi. Bilmədim. Biber. Biber de bu. Ne renkti rengin denen? Rengin. Hadi. Rengin. Rengin oradan bileyim. Gel yiyeyim. Kırmızı bence az olur. Ay. 100% kırmızıdır. 100% yandı ağzım. Səhvdir. Yaşıldı. Səhvdir, yanmır yağızı. Yaşıldı. Dostlar, bu videonun da burada sonuna gəldi. Əgər videoda hoşunuz gəlsə, like atmağı və kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağ olun.